Buraxışımızı davam etdiririk. Pandemiyadan ən çox zərər çəkən sahələrdən biri turizm sektorudur. Lakin karantinin qaydaları yumşaldıqdan sonra bu sahədə canlanma hiss olunur. İlin əvvəlindən başlayaraq insanlar yenidən erkən rezervasiya kampaniyalarından aktiv şəkildə istifadə eləməyə başlayıblar. Mövzunu əməkdaşımız Orxan Qasımlı araşdırıb. Azərbaycanda turizm sənayesinin inkişafı məqsədilə mühim addımlar atılır. Yeni turizm məsələri yaradılır, xidmət səviyyəsi yüksəldilir. İşğaldan azad olunan ərazilərin turizm potensialı bu sektorun inkişafı üçün xüsusi imkanlar yaradacaq. Biz həm də işğaldan azad edilmiş ərazilərimizin turizm potensialının geniş təbliği ilə məşğuluq dünya bazarlarında və biz geniş marağın olduğunu da görürük və biz düşünürük ki, artan rəqabət şəraitində Azərbaycan dünyaya, dünya turizm bazarına yeni bir destinasiyayla qayıdır. Azərbaycan səfalı yerləri, turistlərə maraqlı olan tarixi mədəni abdələri ilə zəngindir. Həm bu amillər, həm də yay turizm mövsümünün yaxınlaşması ilə istirahat və səyahət etmək istəyənlərin sayı artır. Bəs post-pandemiya dövründə turistlərə nə vəd olunur? Son 2 ildə pandemiya turizmi iflic vəziyyətə salsa da, bu sahə yeridən canlanır. İlin əvvəlinə qarşı qoyulan hədəflər özünü doğruldur. Ötən ilin sonlarında proqnozlaşdırırdıq ki, Azərbaycana səfər edən turistlərin sayı bu il üçün ötən illə müqayisədə 50% artacaq təxminən. İlk 3 ay ayın nəticələri göstərir ki, bizim proqnozlarımızdan da artıq insan Azərbaycana səfər edir. Belə ki, yanvar-mart aylarında ölkəmizə deməli, gələn xarici vətəndaşların sayı 2 dəfədən artıq, 110% artıb. Bəs otel və mehmanxanalar turizm mövsümünə hazırdırmı? Bugünkü gündə Azərbaycana yəni kifayət qədər turist axını olsa belə həm kiçik otellər, yəni aşağı büdcəli otellər, həm luxury otellər, yəni həm aşağı büdcəli turisti, həm də yüksək büdcəli turistləri qəbul eləməyə kifayət qədər imkanlarımız var. Həm regionda, eyni zamanda paytaxtda da, yəni bizim kifayət qədər qonaq qarşılayacaq, yəni mehmanxanalarımız var və kifayət yaxşı da yüksək səviyyədə də xidmət göstərəcəklər. Yaz-yay mövsümü ilə əlaqədar artıq paytaxt küçələrində turistlərin artmasına şahid oluruq. Biz Minskdən dünən səhər gəlmişik. Dünən axşam şəhəri gəzmək imkanımız oldu. Bakı möhtəşəm şəhərdir. Burada insanlar çox tolerantlılar. 8 günlük gəlmişik və havadan asılı olaraq Azərbaycanın digər bölgələrinə getməyi də düşünürük. Biz Bakıya ikinci dəfədir gəlirik. Bu şəhəri çox bəyənirik. Martın 31-i gəlmişik və bir ay burada olacaq. Gözəl şəhərdir. Havası da çox yaxşıdır. Pandemiyadan əvvəl 2019-cu ildə Azərbaycana gələn xarici vətəndaşların sayı 3 milyonu ötmüşdü. Postpandemiya dövründə bu statistikaya təxminən 2023-cü ildə yaxınlaşmaq mümkün olacaq. 2025-ci ildə isə ölkəyə gələn turist sayının 4 milyona çatacağı gözlənilir. Orxan Qasımlı, Fərhad Quliyev, Rauf Məmmədov, ASTV Xəbər. Koronavirusla bağlı